Salam, xoş gördük əziz və dəyərli izləyicilər. Ötən gün burada biz Azər Online-ın fiber optik kabeli ilə bağlı yayım etmişdik ki, burada avtomobil vurub və nəticədə vətəndaşların internet xətləri qırılıb və stulba isə əyilib, yəni dəmir dirək əyilib. Bizim çəkilişimizdən sonra Azər Online tərəfindən, yəni əməkdaşlar bura cəlb olundu bu günləri və gəliblər. Görürsünüz, artıq burada mayka asılmış xətt yoxdur, başqa istiqamətdən xətti çəkiblər. Və bu məsələ öz həllini tapsa da, həllini tapmayan problem budur ki, bundan bir müddət öncə vətəndaşlar çox razı idi. Azər Online-ın bütün xidmətləri insanları qani edirdi. Lakin Azər Online-ın xidmətləri bizə verilən məlumata görə Aztelekoma verilib və bundan sonra vətəndaşların köhnə problemləri demək olar ki, yenidən başlayıb. Gah nida işarəsi gəlir internetdə, göndərilən səslər gecikmələrlə gedir, vətəndaşları əməlli başlı problemin içinə salıb bu Aztelekom. Yenə eyni problem köhnə xətlərində də əvvəllər eyni problemlər yaşanırdı, eyni problem təkrar yaşanır. Nə səbəbə, niyə görə, hansı maraqlara görə Aztelekoma verilib bu? Nə, amma onu da qeyd edim ki, Azər Online-ın vaxtında bunların heç biri baş vermirdi. Amma əl dəyişdirib iddialara görə, bundan sonra isə vətəndaşların ağrılı-acılı günləri başlayıb. Çünki artıq yəni internetlərində problem var artıq. İnsanlar nida işarəsi görməkdən bezib, insanlar internetin zəifliyindən bezib, hər ay 18 manat, 20 manat pul ödəyinən, amma qarşılığında alacağın internet sıfıra bərabər deyərdim mən. Çünki nida gəlir, ardıca belə deyək də, tutulmalar olur, göndərilən səsin keyfiyyəti, göndərilən səs çox ləng gedir. Yəni, belə bir biabırçılıqlara artıq son verilsin. Xahiş edirəm, yuxarı instansiyalardan, bu işə baxan aidiyyatı qurumlardan əməlli başlı işinizi təşkil edin. Əgər vətəndaşlar sizə pul ödəyirsə, xidmətinizi doğru, dürüst şəkildə həyata keçirməlisiniz. Vətəndaşlara bu sizin birbaşa məsuliyyətinizdir ki, onları sürətli internetlə təmin etmək. Ola bilər 40 megabit yazılır, amma yazıla bilər testdə. Amma yox, baxırıq ki, internetlə istifadə etdikdə görürük ki, yox, bu o deyil artıq. Nida gəlir, gah internet gedir. Yəni, belə bir abırçılıqlara xahiş edirik, son verilsin. Mən buradan Aztelekoma səslənirəm ki, bu problemləri aradan qaldırsınlar. Bacara bilirlərsə, bacarsınlar. Bacara bilmirlərsə, xahiş edirik ki, bu işi bacaranlara həvalə etsinlər. Bu cür şəkildə belə vətəndaşların arazi salmaqla iş görmək olmaz. Doğru deyil bu iş. İnsanlar yenə qeyd edirəm, pul verirsə, sizin vəzifə öhdəliyinizdir ki, onları yüksək sürətli və keyfiyyətli internetlə təmin etmək. Xahiş edirəm, hər kəs bu videonu paylaşsın ki, bu problemlər öz həllini tapsın.